Anar bəy, ilk sualım sizə olacaq. İndi siz bildiyim qədərlə Rusiyadasınız. Post-münaqişə dövründə yeni reallığı diktə edən, Azərbaycan öhdəliklərini yerinə yetirməyən Ermənistan faktoru fonunda Türkiyənin qarşılıqlı hərbi dəstəyi özündə necədir? Ehtivaliyyən Şuşa bəyannaməsinin imzalanmasına nail oldu və bundan əvvəl biz sizinlə bir sıra müzakirələr aparmışıq məsələ ilə bağlı. Və eynən Ermənistan tərəfinin elə gözləmədiyimiz kimi, təxribatlarının davam etdiyi bir dönəmdə Prezident İlham Əliyev strateji gediş etdi və Rusiya ilə oxşar məzmunlu bir müttəfiqlik bəyannaməsi imzaladı. Geosiyasi gərginliyin artdığını biz müşahidə edirik və belə olan bir vəziyyətdə Anar bəy, bugün Moskvada imzalanan müttəfiqlik bəyannaməsi Azərbaycana nə vəd edir və bu bəyannamə bizim üçün nə deməkdir? Buyurun, söz sizdədir. Siz fikrinizdə çox maraqlı bir fikir etdiyiniz ki, post-müharibə dövründən reallığın möhkəmləndirilməsi. Məhz İlham Əliyevin və Vladimir Putinin bugün imzaladığı sənəd həmin bu reallığın kristallaşmasına xidmət edən bir sənəddir. Başqa sözlə, Qarabağın ancaq Azərbaycanın ərazi bütövlüyü daxilində mövcudluğu mümkündür. Yəni, Rusiya biz əgər tarixi faktlara istinad edərsək, bir növ 1920-21-ci ilin sərhədlərinin ədalətli olduğunu bu və digər gedişatlarla öz qonşu dövlətlərinə çatdırmaq istəyir. Söhbət SSR-nin bərpasından getmir və yaxud da bu haqda danışanlar daha çox publisistika ilə məşğullar və emosional fikirlər səsləndirirlər. Çünki bu uzun başqa bir verilişin mövzusudur. Ancaq bugün bu müqaviləni imzalamaqla Rusiya həm də bir Ermənistana ismarış etmiş oldu ki, Qarabağın Azərbaycan ərazisi olması ilə barışacaqsan, çünki Azərbaycanı və yaxud da Azərbaycanın maraqlarını, Ermənistanın maraqlarına Rusiya qurban vermək fikrində deyil. Hərçənd Ermənistanla Rusiya müttəfiq dövlətlərdir və bütün bunlara baxmayaraq, həm müharibəyə qədər, həm də müharibədən sonra, yəni erməni xülyalarının reallaşması üçün artıq belə deyək, 1% belə qalmadı. Bax, bu müqavilə ilə. Və bu müqavilə həm də Azərbaycan diplomatiyasının, balanslaşdırılmış Azərbaycan diplomatiyasının uğurunun göstəricisidir. Biz Moldovanın, Gürcüstanın, Ukraynanın aqibətini görürük. Və bütün bunları gördüyümüz fonda və bugün aparılan siyasətə, bugün bağlanmış müqaviləyə müxaliflik etmək həqiqətən də qərəzdir. Və düşünürəm ki, Azərbaycana vəd olunan Qarabağın müəyyən müddət ərzində Ermənistandakı, belə deyək, ictimaiyyəti hakimiyyətə qarşı qaldırmamaq üçün sabitliyə tədricən nail olmaq yolunda atılan bir addımdır. Putin dəfələrlə deyib Qarabağ Azərbaycandır. Və bugün də həmin tezis bu müqavilədə öz əksini tapdı. Və bir faktı da mən vurgulamaq istəyirəm. 1997-ci ildə Rusiya ilə Azərbaycanda arasında bağlanmış dostluq, əməkdaşlıq haqqındakı müqavilənin bəndləri bir daha 2022-ci il fevral ayının 22-si təsdiqləndi. Başqa sözlə, Azərbaycanın suverenliyinə qarşı hər hansı bir addımlar Rusiya ərazisində qarşı alınacaq. Və Rusiyanın suverenliyinə qarşı Azərbaycan ərazisində atılan addımları Azərbaycan qarşısını almağa öz öhdəliyinə götürür. Başqa sözlə, Qarabağ zonasında Ermənistan dövlətinin ara qatmaq niyyətlərinə qarşı Azərbaycan daha sərt davranacaq və buna tamamilə onun haqqı var və bu haqq bir növ belə deyək, daha sərt formada əks etdiriləcək. Prezidentlər səviyyəsində hər şey yüksək səviyyədədir. Qalıb yerlərdə bu bəndlərin icrası. İndi ən böyük yük Azərbaycanın ictimai təşkilatlarının və Azərbaycan diplomatiyasının çiyinləri üzərinə düşür ki, istər Qarabağdakı toponimlərlə bağlı, istər Qarabağa edilmiş səfərlərlə bağlı və bu kimi məsələlərlə bağlı onlar həmişə Azərbaycan prezidentinin əldə etdiyi uğuru yerlərdə bir növ həyata keçirsinlər.
Anar bəy, sözünüzə qüvvət, bu bəyannamədən bir müddəanı da nəzərinizə çatdırmaq istərdik. Rusiya Federasiyası və Azərbaycan Respublikası tərəflərdən birinin fikrincə iki dövlətin strateji tərəfdaşlığına və müttəfiqlik münasibətlərinə xələl gətirən hər hansı bir hərəkətlərdən çəkinirlər. Bu məqsədlə onlar iki ölkənin xarici işlər nazirliyiləri xətti ilə daimi fəaliyyət göstərərək məsləhətləşmələr mexanizmini yaradılar. Təbii ki, bu xarici işlər naziri istiqamətidir. Məsələnin digər tərəfi isə digər nazirlər arasında olan münasibətlərdir və məncə təsadüfi deyil ki, Vladimir Putin də prezident İlham Əliyevin söhbətində Putin deməli Qazaxıstanla bağlı bir sıra fikirləri də irəli sürmüşdü. Burada da iki ölkə, yəni Rusiya və Azərbaycan arasında müttəfiqlik münasibətlərində bu istiqamətin də ortaya qoyulması təbii ki, maraq doğurur. Və Cavid bəy, mən istəyirdim söhbətimizi sizlə davam etdirək. Anar bəy, əlbəttə ki, sizə də bizim sualımız olacaq. Xüsusilə həmkarım Rüfətin səsləndirdiyi fikirlərin davamı olaraq bir sualımız olacaqdı. Hansı ki, İlham Əliyev Putin görüşündə Ermənistanın yerinə yetirmədiyi və boyun qaçırdığı öhdəliklərə də toxunuldu. Ölkə başçısı İlham Əliyev xüsusilə bu məqamları diqqətə çatdırdı və dolayısıyla məhz bu məqamda, yəni Rusiya ilə əlaqələrin bu regional müttəfiqliyi gücləndirən belə bir bəyannamədən sonra bütün gözlər bəlkə də Ermənistana çevrildi desək, yəqin ki, yalan olmaz. Cavid bəy, siz necə fikirləşirsiniz? Ermənistanın bu mütəmadi müşahidə olunan, sərhəddə yaratmağa cəhd etdiyi gərginliklər törədəcəyi və bu vaxta qədər törətdiyi təxribatları nəzərə alsaq biz, bütün bunlar baxımından Rusiya-Azərbaycan müttəfiqlik bəyannaməsi təhlükəsizliyin təminatında bəs necə bir rol oynayacaq? Təşəkkür edirəm. Əlbəttə ki, bugün imzalanmış Moskva bəyannaməsi tarixi bir hadisədir və müstəqil siyasət yürüdən Azərbaycanın çoxşaxəli siyasət yürütməklə əlbəttə ki, növbəti diplomatik qələbəmiz kimi qiymətləndirmək olar. Çünki Azərbaycan prezidenti cənab İlham Əliyevin rəhbəri ilə Azərbaycan doğrudan da öz milli maraqlarına xidmət edən siyasət yürüdür. Burada artıq bəyannamənin bir neçə bəndi oxundu və buna da şərhlər verildi və sizin də qeyd etdiyiniz kimi son zamanlar, xüsusən vətən müharibəsindən sonra Azərbaycan yeni reallıqlar yaratmışdı bölgədə, yeni konfigurasiya yaranmışdı və bu yeni konfigurasiyaya əsas aktorlar Azərbaycan, Rusiya və Türkiyədir. Artıq qeyd olundu, qardaş Türkiyə ilə biz 15 iyun tarixində müttəfiqlik bəyannaməsi imzalamışıq, Şuşa bəyannaməsi imzalamışıq. Əlbəttə, Şuşa bəyannaməsinin imzalanması Azərbaycan öz təhlükəsizliyinə əlavə zəmanət də aldı. Və eyni zamanda bugün də Moskva bəyannaməsi imzalandı və Moskva bəyannaməsində də bir daha hər iki ölkənin, yəni Rusiya və Azərbaycanın müstəqil siyasət yürütməklə bir-birinin daxili işlərinə qarışmamaq, bir-birinin təhlükəsizliyinə zəmanət vermək, bir-birinin müstəqilliyinə və suverenliyinə hörmətlə yanaşmaq kimi müddəalar qeyd olunur. Eyni zamanda bəyannamədə 10 noyabr 2020-ci il tarixli, eləcə də 11 yanvar 2021-ci il tarixli və 26 noyabr 2021-ci il tarixli üç tərəfli Azərbaycan, Rusiya və Ermənistan tərəfindən imzalanmış bəyanatların maddələri də öz əksini tapır. Əlbəttə ki, bu bir mənalı olaraq qeyd etmək lazımdır ki, bu Azərbaycanın növbəti və çox böyük diplomatik qələbəsidir. Çünki Ermənistan bugünə kimi öz üzərinə düşən öhdəliklərin bəzilərini hələ də yerinə yetirməyibdir və bu baxımdan da Azərbaycan və Rusiya arasında bugün imzalanan Moskva bəyannaməsində bu üç bəyanatın öz əksini tapması birbaşa Ermənistana bu öhdəliklərin təcili yerinə yetirmək kimi bir növbəti bir öhdəlik Ermənistanın üzərinə qoymuş oldu. Və bu birbaşa bir daha deyirəm ki, həmi Azərbaycanın öz təhlükəsizliyini təmin edilməsi, o cümlədən Cənubi Qafqazda sülhə, uzun müddətli sülhə istiqamətlənmiş bir addım kimi qiymətləndirmək olar. Və əlbəttə ki, bəyanatın digər bəndlərinə də biz baxanda bir mənalı olaraq qeyd etmək olar ki, bu Azərbaycan-Rusiya arasında mərhələcə, keyfiyyətcə yeni bir mərhələnin başlanğıcına zəmanət verir. Və son Ermənistan tərəfindən törədilən təxribatların çox ciddi sürətdə qarşısı alınması istiqamətində çox vacib bir bəyanatdır. Nəzərə almaq lazımdır ki, Rusiya
Təkcə bölgənin ən böyük ölkələrindən biri deyil. Rusiya dünyanın ən böyük nəhəng ölkələrindən biridir və eyni zamanda BMT-nin Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biridir. Və Azərbaycan nəzərə alsaq ki, vətən müharibəsində əldə etdiyimiz tarixi qələbədən sonra ilk olaraq qardaş Türkiyə ilə müttəfiqlik haqqında bəyannamənin imzalanması və daha sonra Rusiya ilə müttəfiqlik haqqında bəyannamə imzalanması bu çox tarixi bir hadisələrdir və Azərbaycanın birbaşa təkcə bölgədə deyil, dünya maşdabında artıq vacib bir aktora çevrildiyindən xəbər verir. Eyni zamanda biz nəzərə almalıyıq ki, Azərbaycan dünyada BMT-dən sonra qoşulmama hərəkatı kimi böyük bir siyasi təşkilata sədrlik edən bir ölkədir və heç bir hərbi alyanslara qoşulmur. Sadəcə burada müttəfiqlik haqqında bəyanat var. Eyni zamanda Azərbaycan nəzərə alsaq ki, son bir il ərzində həm NATO ilə çox ciddi əməkdaşlıq platformaları qurubdur və dekabr ayında Azərbaycanın prezidentinin Brüssel səfəri çərçivəsində NATO ilə iki tərəfli əlaqələrin daha da möhkəmlənməsi, o cümlədən Avropa İttifaqı ilə əlaqələrin çox sürətlə inkişaf etməsi və bu ilin 6 ay ərzində yeni sazişin imzalanması üzərində artıq niyyətin olması, bu əlbəttə ki, bir daha Azərbaycan prezidentinin beynəlxalq münasibətlər sistemində nə qədər pragmatik və çox şahəli bir siyasət yürütdüyünü xəbər verir və bir daha qeyd edirəm ki, bu birbaşa Azərbaycanın növbəti diplomatik qələbəsi kimi tarixə düşmüş bir hadisədir. Bəli, Cavid bəy, çox gözəl qeyd etdiniz. Həm də burada artıq bu 43 müddəanın bəzilərini də oxuduqca adam bu vəziyyətə daha çox hakim olur və həqiqətən də görünür ki, burada iqtisadi sahədə bir çox müddəalar var ki, irəlidə tamaşaçılar sizə də təqdim edəcək bu məlumatları. Və Anar bəy, sizə sualım olacaq məsələ ilə bağlı. İki müddəanın məzmununu oxuduqdan sonra da bir müddəada deyilir ki, təhlükəsinin təmin edilməsi, sülhün və sabitliyin qorunub saxlanılması məqsədilə Rusiya Federasiyası və Azərbaycan Respublikası bir-birinə BMT nizamnaməsi ayrı-ayrı beynəlxalq müqavilələr əsasında və tərəflərdən hər birinin beynəlxalq hüquqi öhdəliklərini nəzərə almaqla hərbi yardım göstərilməsi imkanını nəzərdən keçirə bilərlər. İkinci müddəada deyilir ki, növbəti müddəada tərəflər üçüncü dövlətlər vasitəsilə həyata keçirilənlər də daxil olmaqla bir-birinə qarşı yönəlmiş hər hansı hərəkətlərdən çəkinlər. Hərbi, siyasi və yaxud da digər istiqamətlərdə, yəni burada qarşılıqlı şəkildə aqressiyadan söhbət belə gedə bilməz. Və bu dəmdə ortaya bir maraqlı məsələ çıxır ki, hansı ki, biraz əvvəl də siz də Cavid müəllim də bu məsələ ilə bağlı qısa olaraq fikirlərini səsləndirdi. Azərbaycan-Rusiya münasibətlərində bir yeni addımın atıldığını biz müşahidə edirik və baş verənlər bizə onu deməyə əsas verir ki, Ermənistan tərəfi o qədər də bu bəyannamədən necələr razı deyil. Həm baş verənlər, həm də ki, kütləvi informasiya vasitələrində Ermənistan mediasında yayılanlar və digər məsələlər və canlı bağlantılar, digər məsələlər. Necə fikirləşirsiniz? Hadisələrin gedişatı hansı istiqamətə gedəcək və bu proseslərə, xüsusən də Ermənistanın daxilində bu bəyannamənin imzalanmasına reaksiyanı necə qiymətləndirirsiniz? Bilirsiniz, belə bir ictimai siyasət və pərdarxası siyasət. Sözsüz ki, ictimai siyasətdə Ermənistanın maraqları, Ermənistanın suverenliyi, onun xahiş və tələbləri kimi mövzular ortaya qoyulur və münaqişə tərəfi kimi hesab olunur. Onunla danışıqlar aparılması məsələsi Rusiya Xarici İşlər Naziri tərəfindən də və digər Avropa dövlətləri tərəfindən də bir növ ifadə edilir. Ən yüksək səviyyədə. Ancaq məsələnin pərdə arxası məqamları var ki, Ermənistan bu proseslərin outsiderinə çevrilir. Bilirsiniz, Ermənistandan necə olacağını soruşan olmayacaq. Və Ermənistan cəmiyyətində bu hadisələrə olan münasibət tam təbiidir. Çünki Ermənistan cəmiyyəti 1945-ci il Almaniyası kimi tərbiyələnmə prosesini keçməyib. Ermənistan qalib dövlət və yaxud da koalisiya dövlətləri tərəfindən tərbiyələnmir. Ona görə Ermənistan cəmiyyətində bu gün də görürük ki, biz Azərbaycanlı diplomatlara qarşı hansı münasibət, diplomatlara qarşı hansı münasibət sərgilənir. Və biləsiniz ki, bugünkü böyük tarixi hadisə ilə bağlı artıq
Rusiyanın internet məkanında onlarla Azərbaycanın sanki dırnaq arası Türkiyəyə xəncəl yarası, Türkiyənin deməli maraqlarına zidd olaraq Rusiya bəyannaması kimi təfsirlərə biz rast gəlirik. Tüm bunların arxasında dayanan Ermənistanın təbliğat maşınıdır. Yəni bütün bu proseslər Ermənistana ancaq və ancaq Ermənistan cəmiyyətində ixtişaşları artıracaq, daxildəki çəkişmələri artıracaq, intriqalara səbəb olacaq. Bir halda ki, Ermənistanda parlamentdə monopoliya deyil, orada müxtəlif partiyalar var. Ermənistan cəmiyyətində çoxlu qeyri-hökumət təşkilatları var. Müxalifətin çoxlu sayda kütləvi informasiya vasitələri var. Yəni pluralizm var. Bütün bunları nəzərə alıb mən hesab edirəm ki, Ermənistan cəmiyyətində Azərbaycanla Rusiya yaxınlaşması əlbəttə ki, bir növ pərişanlıq, küskünlük, problemlər yaradacaq. Biz isə təşəkkür edirik bu yanaşmanıza görə, fikirlərinizə görə və çox sağ olun bağlantıya qoşulduğunuz üçün. Biz indi söhbətimizi Cavid müəllimlə davam etdirəcəyik. Və elə Cavid müəllim, özünüz bir qədər əvvəl Avropa İttifaqı ilə əməkdaşlıq məsələsinə də toxundunuz. Son təmaslar və bu istiqamətdə əldə edilən uğurlardan və məlum məsələdir ki, yaxın dövrdə Azərbaycan eyni zamanda Avropa İttifaqı ilə də iki tərəfli saziş imzalayacaq, belə bir gözlənti var və Şuşa bəyannaməsi, ardınca Moskva bəyannaməsi, Avropa İttifaqı ilə imzalanacaq saziş. Yəni Azərbaycan bütün bu prosesdə, regiondakı bu qəliz vəziyyətdə, şəraitdə Türkiyə, Rusiya və Avropanı öz yanına almış olur. Görünən mənzərə, real vəziyyət bunu deyir. Və bu hər üç istiqamətdən sənədin imzalanması ilə Azərbaycan öz reallığını bir növ diktə etmiş və hətta sübut etmiş olacaq biz deyə bilərikmi? Necə fikirləşirsiniz? Azərbaycan 4 günlük tarixdən sonra yeni bir geosiyasi reallıqlar gətirdi və bu reallıqlara uyğun da Azərbaycan mövqelərini daha da gücləndirir. Və heç şübhəsiz Azərbaycanın mövqelərini, siyasi diplomatik mövqelərini gücləndirməklə döyüş meydanında əldə etdiyimiz o tarixi qələbəmizi siyasi diplomatik müstəvidə daha da möhkəmləndirir. Bəli, siz də qeyd etdiyiniz kimi artıq Şuşa bəyannaməsi bir tarixi hadisədir. 15 iyun 2021-ci il tarixdə imzalandı. Bildiyimiz kimi qardaş Türkiyədə dünyanın ən nəhəng ölkələrindən biridir. Həmi hərbi gücünə görə, həmi iqtisadi gücünə görə, həmi dünya siyasətinə təsir etmək gücünə görə. Digər bir tərəfdən artıq bugün Moskva bəyannaməsi imzalandı və Moskva Rusiyada mən artıq qeyd etdim ki, BMT-nin 5 təhlükəsizlik şurasının 5 daimi üzvündən biridir və dünyanın aparıcı nəhəng dövlətlərindən biridir. Eyni zamanda da Avropa İttifaqı və Azərbaycan münasibətləri. Əlbəttə, Azərbaycanla Avropa İttifaqı arasında çox sıx əməkdaşlıq var. Avropa İttifaqına üzv ölkələrin 3-də 1-i ilə artıq Azərbaycanla strateji tərəfdaşlıq haqqında saziş imzalanmışdır və bu 9 ölkəni özündə etibar edir və artıq bir neçə ildir ki, ümumilikdə Avropa İttifaqı ilə Azərbaycan arasında bir sənəd hazırlanır və artıq bu sənədin 2022-ci ilin birinci yarım illiyin ərzində artıq imzalanması niyyəti və siyasi iradəsi ortalığa qoyulmuşdur. Bu ilin əvvəlində bildiyimiz kimi ölkəmizdə Cənub Qaz Dəhlizi Məşvərət Şurasının da geniş müşavirəsi keçirildi və Avropa İttifaqının iki komissarı bu Məşvərət Şurasında iştirak elədi. Bildiyimiz kimi Avropa üçün çox əhəmiyyətli bir layihədir bu və bu layihənin də təşəbbüskarı elə Azərbaycan özüdür. Yəni ki, biz ümumilikdə biz götürsək, biz eyni zamanda görürük ki, Avropa İttifaqı, Rusiya, NATO, Rusiya və yaxud digər bu Azərbaycanla Azərbaycan çox yüksək perspektivlər üzərində imzaladığı və yaxud imzalayacağı ölkələr və beynəlxalq qurumlar arasında heç də o qədər yaxşı münasibətlər yoxdur. Amma bu onu əks etdirir ki, Azərbaycan çox müstəqil siyasət yürüdür və ona görə də həmi qardaş Türkiyə ilə müttəfiqlik sənədi imzalamağı bacardı. Bugün Moskva bəyannaməsi imzalandı. Avropa İttifaqı ilə
Sənədin bu ilin birinci yarım illiyində imzalanması nəzərdə tutulur. Azərbaycan NATO ilə arasında çox müsbət və inkişaf edən istiqamətdə yüksək münasibətlər mövcuddur. Və eyni zamanda Azərbaycan, bir daha qeyd edirəm ki, qoşulmama hərəkatının üzvü və indiki dönəmdə sədrilik edən bir ölkə kimi bir hərbi alyansa da qoşulmur və bütün bunların fonunda da Azərbaycan öz milli maraqlarına uyğun siyasət yürüdərək çox şaxəli beynəlxalq siyasət yürüdür və Azərbaycan bununla da artıq dünyada çox vacib bir aktora çevrilir və öz mövqelərini günbəgün daha da möhkəmləndirir. Sizə təşəkkür edirik. Çox sağ olun. Ətraflı şəkildə bizim suallarımıza aydınlıq gətirdiniz bu bəyannamə ilə bağlı.